Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı gecə saatlarında Qullar kənd ərazisində qanunsuz ov edən iki nəfər saxlanılıb. Müvafiq araşdırma aparılması üçün şöbəyə gətirilən həmin şəxslərin Qullar kənd sakinləri Əhmədullah İsmayılov və qonşusu Ceyhun Rəhimov olduğu müəyyən edilib. Onlardan tüfəng, digər ov alətləri və üzərində daşıdıqları çantadan ovladıqları çöl quşları aşkarlanaraq götürülüb. Hər iki şəxs barəsində toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndərilib. Qonşum oğlanı da götürüb quşu ovlanmağa getdik. Kənd ərazisində orada ovlayıb, oradan gələn vaxtı polislər saxladı. Axşam idi, quşu ovlamağa deyə çıxdıq qonşu ilə. Ovlayıb gələn vaxtı polis əməkdaşları bizi şöbəyə gətdi. Elədiyimiz əməldən peşmanıq.